Salam dostlar. Bugün biz kuzu kaburgasında dolma pişireceğiz. Birinci növbədə bizə nə lazımdır? Kuzunun kaburgası bir tərəfi, dana və kuzu ətin qarışığı, göyərti, soğan, duz, istiot, sarı kök, biraz düyü və üzüm yarpağı. İndi ətimizi hazırlayaq. Artıq hissələrini götürürük. Döş hissəsini qopardırıq, ayırırıq, götürürük. Ətimizi kaburgadan ayıraq. Burada dolma yığmağa yer açacağıq. Kaburgamız hazırlamışıq. İndi dolmanı hazırlayaq. Dolmanın ətini hazırlayırıq indi. Soğanımızı doğrayırıq. Biraz xırda doğrasaq daha yaxşı olar. Süper. Düyünü əlavə edirik. Duz əlavə edirik. Mən duzu əlimlə atıram. Ancaq siz bir xörək qaşığı atsaz bəs eləyər. Qara istiotdan da əlavə edirik. Sonunda sarı kökdən də əlavə edirik. Yaxşıca qarışdırırıq farşı.
Duzluyuruq. Qəşəngcə. Hazırlamışıq dolmanı doldurduq qabırğamıza. İndi təndirə qoymaq vaxtıdır. Bir saat yarım pişməyini gözləməliyik. Samovar qaynayıbdır. Bir dənə kəklik otu çay dəmləyək. Saat yarım etimiz falqalı pişdi. İndi çıxardıb falqasız qızardıracağıq. Şimdi biraz kızardak etimizi.
Çox gözəl bişibdi ətimiz. Şimdi baxaq görək. Əla. Yumuşaq, soku içində. İndi yeməyimizin dadına baxaq. Möhtəşəm. Ətə baxaq görək, ət də tər bişibsə. Çox gözəl görsəni. Görüntüsü çox əladır. Super.